Bismillahirrahmanirrahim. Walhamdulillahirabbil alamin. Wa sallallahu ala sayidina wa nabiyyina Muhammadin wa alihi at-tahirin. Allahum peygamberimiz Muhammed sallallahu alayhi ve alihi ve onun pak ehli beyti xatirine razı qaldığın, bəyəndiyin işlərdə bizə müvəffəqiyyət ver. Allahım bizi günahlardan, haramlardan uzaq et. Şeytanın şerrindən, nəfsimizin şerrindən bizi amanda saxla. 21-ci günün duası və onun qısa şərhi. Allahumme cə'al li fihi ila mərdatika dalila. Allahım bu gündə mənə razı qaldığın işlərə yol göstər. İstiqamət ver. Mənim üçün bir yol təyin elə sənin razılılığına tərəf gedib. Və la təcə'al liş-şeytana fihi əleyye səbila. Allahım bu gündə şeytanı and verirəm mənim üzərimdə hakim qərar vermə. O mənə tərəf yol tappasın. Vəc'al-cennəte li manzilan və məqilan. Cənnəti mənim mənzilim, mənim sığınacağım qərar verir. Ya qadiyyə havaijittaləbin, ey səni istəyənlərin, səni çağıranların hacətini, istəyini həyata keçirən Allah. Bu gündə biz Allahdan istəyirik ki, Allah bizi razı qaldığı işləyə çatdırsın. Halal, haram məsələsi nisbətində bəzən asandır. İnsan öz müşdəidinə, öz aliminə baxar, halalı haramı tapar. Bilər halal dığı onu eliyər, bilər haram dığı ondan çəkinər. Qiyamət günündə isə bəzi məsələlər var. Əgər səhv eliyibsə də o günaha görə cəzalandırılmaz. Hesab müftehidlə olar. Müftehid özü verdiyi rəyi çalışır, zəhmət çəkir verdiyi rəydə. Əgər çalışıb əldə etdiyi o dəlillər əsasında düz olarsa, ona Allah 2 səbəb verər. Yox. Çalışıb, zəhmət çəkib, lakin verdiyi fətvadə yanlış olarsa, o 1 səbəb aldı eləyir. Amma həyati məsələlərimizdə biz müftehidlərimizdə yox, özümüzə baxmalıyıq. Həyatı məsələlərin bir çoxunda sən sən sorğu sualla çəkilən. Elə şeylər olur ki, sən qarşılaşırsan. Bununla ailə qurulmalı yoxsa yox? Bu insanla mən dost olunmalı yoxsa yox? Bu ticarət əməli ilə mən məşğul olunmalı yoxsa yox? Bu səfər mənim üçün faydalıdır mı? Bu iş mənim üçün bərəkətlidirmi? Burda insan çaşqın qalır. Həyatda bilmir nəyinəsin. Belə olan anda Allah Tebaraka ve Teala'dan gərək biz istəyək, Allahım o yolları bizə göstər. Dostlarımızı tanıyaq. İş quracağımız insanları tanıyaq. Bizə yol göstər. Qiyamət günündə bəzi insanlar deyərlər: "Ya vaylətə, leytəni ləm ettaghiz ettəkhiz fulanən qəliila." Ay, çaş, mən fulan kəsindən dost olmazdım. EH onu mən özümə dost bilməzdim. Həyati məsələlərdə də çətinliklərimiz. Elə işlər var ki, biz ondan məşğul oluruq, halaldır. Lakin bəzən zərər eləyirik. Çünki daha mühüm işlər var ki, onla məşğul olmalıyıq, olmuruq. İnsan çalışmalıdır. Allah razı qaldığı işlərə tərəf keçsin. Onun yolunu da Allah verir. Allah bir nuru qərar verir insanın qəlbinə. Gədərsən, kitab ala bilərsən, oxuya bilərsən, halal haramla tanış ola bilərsən. Amma nuru bəxş eliyən Allahdır. Həyatda insanın gözünə açan, bəsîrətini açan Allahdır. Və man lam yec'alillahi lahu nuran fəma lahu min nur. Bir adama Allah nur bəxş eləməyibsə, onun nuru olmaz. El-ilmün nurun. Elmin özü nurdur. Ya qzifuhu lla fi qalbi men yəşaa. Allah istədiyi adamın qəlbinə salır. Oxumaqla hər adam alim olmaz. Nur kitabda tapılmaz. Nuru bəxş eləyən Allahdır. Yahdillahu li nurihi man yasha. Öz nuruna Allah istədiyi adam çatdırır. Bu duala nolar. Allahla istəməklə olar. Allahdan yalvarıb diləməklə olar. Allah gərək bəndəsinə istəyərsə bəxş eləyər. Gərək sən istəyəsən Allah da bəxş eləsin. Allahdan istəyirik və la təcəlliş şeytana fihi aliyə səbila. Allahum Şeytanı mənim üzərimdə hakim etmə. Mənim tərəfimə istiqamətimə yönəlməyə köm qüvvət vermə. İmam Sadiqə (s.a.) buyurur ki: Xəbis əməllərə adət etməyin. Pis işlərə adət etməyin. Bir dəfə, 2 dəfə o işlə məşğul olacaqsan, sonra o sənin bədənində bir mələkəyə çönəcək. Adətə çönəcək, sonra dəyişməyin çətin olacaq. Şeytan bəzən baxır insanın inancını dəyişməyə gücü çatmır. Onu Əhləbeyt sevgisindən uzaqlaşdıra bilmir. Amma bəzən görsən gözünü harama tərəf yönəldir. Sələm götürməyə, sələm verməyə bəzən görsən həvəsləndirir. Qalbində Allah'a, Peyğəmbərə, Əhləbeytinə sevgi var, lakin bəzən Əli əyriliyə meylləndirir. Onun zəif cəhətləri, əgər qadın tərəfindəndirsə, qadın tərəfdən müdaxilə eləyir. Bir qapıdan, bir dəlikdən yol tapdısa da, o oradan girəcəkdi. Müharibə zamanında baxırsınız, qalanın bir boş istiqamətini tapırlar, hücum elib oradan girirlər. Şeytan insanın düşmənidir. Bir boş yerini tapan kimi oradan hücum eləməyə başlayır. Ona bir balaca yol lazımdır. Allahdan istəyək ki, Allahım, bizi şeytandan uzaq elə. Şeytanın bizim üzərimizdə hakim etmə, biz tərəfə yönəltməyə qoyma, Allahım. Bəli. Allah Quran-ı Kərimdə buyurur ki, Bəzi insanlar var ki, günahı elədilər, elədilər yüngül saydılar. Sonda gəlib bəzən Allahın ayələrini dandılar, bəzə də məsxərəyə saldılar. Günah insanı elə bir yerə gətirər ki, bəzən əqidəsini dəyişər. Günahlar insanı daha böyük fəsadatlara, fəlakətlərə gətirər. Allah'a and verək ki, bizi aqibəti xeyri olanlardan qərar versin. Biz dualarımızda həmişə bunu deyirik. Ya qaziya hava icad talibin. Allahım, Hacətləri qəbul edəyənsənsən, cənnəti bəxş edəyənsənsən, bizi razı qaldığın işlərə çatdır. Bizi cənnət əhlindən qərar ver. Məhəmməd peyğəmbərimiz və onun paq əhli beyti hörmətinə. Assalamu aleykum və rahmetullah və bərəkətu.